Osman Roluk Emin Məmmədov İstanbul Üniversiteti Cərrahpaşa Tibb Fakültəsini bitirib. Ankara'da Hacettepe Üniversitetində urologiya üzrə uzmanlıq təhsili alıb. Bursa Uludağ Üniversitetində laparoskopik fellowship proqramı Amerikanın Cleveland xəstəxanasında təcrübə keçib. Amerika Birləşmiş Ştatlarının bir sıra nüfuzlu jurnallarında elmi məqalələri çap olunub. Türkiyə, Portuqaliya, Yunanıstanda keçirilən konfranslarda çıxış edib. Türkiyədə 2013-2018-ci illərdə uroloji konfranslarda 25-dən çox elmi çıxış edib və tezisləri çap edilib. Amerika Avropa Urologlar Asosiasiyalarının uroloji cərrahiyə, minimal invaziv uroloji cərrahiyə, uro-onkoloji və Ankara Urologlar Cəmiyyətinin üzvüdür. Bugünkü xəstəmizdə aparacağımız əməliyyat CD2 səsi daşı çıxardılması və prostat vəzisinin qapalı olaraq tur prostat əməliyyatı icra olunmasıdır. Xəstə bizə tez-tez CD getmək, CD-də yanma, CD ləngiməsi, səpələnərək, CD-in səpələnərək çıxması şikayətləri ilə başvurmuşdur. Xəstədə aparılan müayinə zamanı prostat vəzinin 60 qram ölçüsündə, boyutunda olduğu ölçüldü. CD kisəsində daş 2 ədəd, ən böyük 2 sm olan daş aşkarlandı. Bugünkü xəstəyə əməliyyat planımızda qapalı olaraq CD kisəsi daşının parçalanıb çıxardılması və prostat vəzisinin qapalı olaraq yenə kəsiksiz prostat vəzisinin adenomasının tur transüretral rezeksiyasıdır, tur əməliyyatı icra olunmasıdır. CD2 səsi daşı niyə əmələ gəlir? CD2 səsi daşının əmələ gəlməsinin ən əhəmiyyətli səbəbi CD ləngiməsidir. Xəstənin, insanların CD-yə 50 yaşından sonra bütün kişilərdə bu problem yavaş-yavaş başlaya bilir. CD-yə çıxmayın ləngiməsidir. Bu ləngimənin ən əhəmiyyətli səbəbi dediyim kimi, kişilərdə daha çox görülür. Prostat vəzisinin böyüməyi səbəbiylədir. Prostat vəzisi böyüyüb CD kanalını bağladığı vaxt CD-yə çıxmaq çətinləşir və bir müddət sonra əvvəlcə CD kisəsi bu çətinliyi aradan qaldırmaq üçün daha güclü olaraq özünü kasıb CD-yi çölə ata bilir. Amma bir müddət sonra CD kisəsi də buna eləyə bilmir və yavaş-yavaş qalıq CD miqdarı artır. Bu qalıq CD miqdarı artdığı vaxtda artıq daş əmələ gəlməsi üçün səbəblər əmələ gəlmiş olur və yavaş-yavaş xəstədə daş kiçiklə olsa daş əmələ gəlir. Xəstə buna əhəmiyyət vermədiyi vaxt, həkimə müraciət edəmədiyi vaxt bu daş orada yavaş-yavaş böyüməyə başlayır. Gördüyümüz daşlar 5 mm-dən 5 cm-ə qədər, hətta daha da böyük ola bilər. Bu xəstənin həkimə nə qədər tez müraciət eləməyinə bağlıdır. Qalıq CD miqdarı artıq olduğu vaxt böyrəyə xəstə CD-yə gedə bilməyəcəyi üçün böyrəyə zərər verməyə başlaya bilir. Bir müddət sonra böyrəyin parametrlərində də pozulma görülə bilir. Ondan başqa CD yolu infeksiyası görülə bilir. Ona görə bu qalıq CD çox əhəmiyyətlidir. Prostat vəzisinin müalicə ilə, dərman müalicəsi və ya əməliyyat müalicəsi ilə aradan qaldırılması və ya CD kanalının açılması ilə qapalı olaraq əməliyyatla və ya dərman müalicəsi ilə bu problemlər bu problemlər aradan qalxır. 50 yaşından sonra dediyimiz kimi kişilər mütləq həkimə müraciət etməlidir. Bunun ən əhəmiyyətli səbəbi prostat xərçəngi riskinin artmış olmasıdır. Ondan başqa xəstələrin bir hissəsində bu şikayət, heç bir şikayət olmadığı üçün həkimə müraciət eləmir. Bəzi xəstələrdə isə tez-tez CD-yə getmək, gecə CD-yə qalxmaq şikayətləri başlayır. Amma xəstələr buna əhəmiyyət vermirlər, həkimə getmək istəmirlər. Bu dövrdə də bu nə deməkdir? Artıq prostat vəzisi böyüyüb və CD kanalını bağlamaya başlayıb, amma müalicə olunmadığı təqdirdə CD kisəsi bunu əvvəl tolerans göstərir. Əvvəlcə CD kisəsi öz kasılmayını artırır və bu qalan CD-yi çətinliklə də olsa CD kisəsindən çölə ata bilir. Bir müddət sonra CD kisəsinin öz forması da dəyişir. Əzələləri
forması da dəyişir və artıq CD hissəsini hətta divertikullar əmələ gələ bilir. Yəni orada qalıq CD miqdarı ciddi olaraq artır. Xəstə artıq CD-yə getməyində daha ciddi problemlər əmələ gəlir. Bu artıq CD hissəsində əmələ gəlmiş bu prosesi geri çevirmək olmur. Əvvəlki mərhələdə xəstə müalicə olsa, əməliyyat olsa, CD hissəsi öz formasını dəyişdirmədən hər şey daha normal şəkildə qaydasına düşər. Amma CD hissəsi öz formasını dəyişdirdikdən sonra bəzi xəstələrdə biz əməliyyatla prostatı qazıyıb çıxartsaq belə, CD hissəsi artıq öz funksiyasını tamamilə itirdiyinə görə bəzi xəstələrdə yenə də heç bir CD-yə gedə bilməyən xəstələr ola bilir. Bu xəstələr zamanında bizə müraciət eləmədiyi təqdirdə dediyimiz kimi bugün xəstədə aparacağımız əməliyyat kimi daş CD hissəsində daş əmələ gələ bilir, CD yolunda infeksiyalar əmələ gələ bilir, prostatın infeksiyası əmələ gələ bilir. Eyni zamanda böyrək çatışmamazlığına qədər gedəcək proseslər başlaya bilir. Biz bu qapalı əməliyyatı icra etdikdən sonra əməliyyat təqribən 45 dəqiqə, 1 saat ərzində çəkir. Daşlar qırılır, prostat parçalanaraq, kiçik parçalara ayrılaraq çıxardılır və əməliyyat sonlandırılır. Xəstəyə bir kateter qoyulur. Kateter 3 gün müddətində xəstədə qalır. 3 gün sonra kateter çəkilir və xəstə rahat CD-yə gedir. Rahat CD-yə getməyindən başqa bir daha rahat CD-yə getdiyinə görə bir daha da daşın əmələ gəlməsinin qarşısına alınır. Bu CD hissəsi daşında olan bu CD hissəsində daşında belə olur. Amma böyrək daşlarının müalicəsi isə tamamilə fərqlidir. Onları CD hissəsi ilə daşı ilə qətiyyən qarışdırmaq olmaz. Onların əmələ gəlmə səbəbləri də fərqlidir. Müalicəsi də fərqlidir. CD hissəsində bu daşların əmələ gəlmə səbəbi və müalicəsi isə tamamilə fərqlidir. Əslində, böyrəkdə olan daşların çox böyük hissəsi heç bir ağrı şikayət verməz. Sadəcə, bəzən ola biləcək ara-ara künt ağrılar, az ağrılar, hafif ağrılar ola bilər. Amma böyrəkdən çıxışını tutan daşlar, böyrəyin çıxışından artıq aşağı düşmüş, CD axarına düşmüş daşlar isə çox ciddi ağrılar, kəskin ağrılar verə bilir və bu ağrılar ilə xəstə təcili olaraq həkimə müraciət edir. CD axarına düşmüş daşların təqribən 1 sm-dən kiçik olan daşların təqribən 70-80%-ni xəstə bol maye alaraq hərəkət edərək düşürdə bilir. Amma 1 sm-dən daha böyük olan daşların isə düşmə ehtimalı çox azdır. Onlara qapalı olaraq müdaxilə, qapalı lazer ilə müdaxilə lazım ola bilir. Böyrəkdə olan daşı olan xəstələr mütləq həkim kontrolunda qalmalıdırlar, həkim müalicəsində olmalıdırlar. Çünki bu daşlar yavaş-yavaş böyüyəcək və olunacaq müdaxilənin, cərrahiyyənin yöntəmi dəyişir. Daha ciddi, daha problemli cərrahiyyələrə ehtiyac ola bilir. Xalq arasında deyilir ki, çay içəcəyəm, ot içəcəyəm, bunlar böyrək daşımı kiçildəcək, böyrək daşımı əridəcək. Əmələ gəlmiş böyrək daşının ərimə ehtimalı yoxdur. Sadəcə böyrək daşlarının 1% ürik asid daşlarıdır, ürat daşlarıdır. Onların ərimə ehtimalı var. Onlar da çaylarla, bitkilərlə yox, xüsusi dərman preparatları ilə əriyə bilir. Bunlar amma 99% böyrək daşlarının əriyən daşlar deyil. Mütləq onlara müdaxilə olunmalıdır. Əgər sizdə daş var idisə, çay içib əritdinizsə, deməli o daş əvvəlcədən heç olmayıb. Yəni, sadəcə deyilir ki, ya uzun müayinəsində səhvən, ya xəstə özü səhvən daş olduğunu düşünür. Əslində, dediyim kimi, deməli heç orada daş olmayıb. Çünki heç bir daş içilən dərmanla, içilən otla, çayla ərimir. Daşları düşürdən də dərman, ot və ya çay yoxdur. Daşların düşürməsinin ən əhəmiyyətli vasitə sudur. Bol maye içməklə, su içməklə daşlarını düşürdə, xəstələr kiçik daşlarını düşürdə bilər təbii ki.
Böyük daşların isə düşmə ehtimalı çox azdır. Böyük daşlara düşmə ehtimalı yox kimi bir şeydir. CD kisəsində əmələ gələn daşın əməliyyatla alınma qaydaları var. Kiçik olan daşları əvvəlcə CD kisəsi daşının əmələ gəlmə səbəbini mütləq öyrənməliyik. Bunun da çox hissəsi prostat böyüməyinə bağlı olur. Kiçik CD kisəsi daşlarını tamamilə qapalı yolla CD kanalından girərək parçalayıb götürmək olur. Nisbətən daha böyük daşlara isə perkutan olaraq CD kisəsinin üzərindən 1 cm-lik kəsi ilə CD kisəsinə girib, kamera vasitəsilə o daşları görüb, parçalayıb götürmək olur. Amma bununla yanaşı eləyəcəyimiz əməliyyat da, yəni prostat əməliyyatı da çox əhəmiyyətlidir. Çünki prostat vəzisində, nisbətən daha kiçik olan prostat vəzisində qapalı əməliyyat olduğu kimi, çox böyük olan prostat vəzisində isə açıq əməliyyata ehtiyac olur. Bu açıq əməliyyat edəcəyimiz vaxtda CD kisəsi daşını təbii ki, daha rahatlıqla götürə bilirik. Amma nisbətən daha kiçik olan prostatlar isə mütləq qapalı əməliyyat olur və daş kiçikdirsə, yenə eyni ilə qapalı əməliyyat, daş bir azıq daha böyükdürsə, o vaxtı perkutan olaraq, yəni CD kisəsinin üzərindən 1 cm-lik kəsi ilə kamera ilə girib o daşlar götürülür. Böyrək daşlarının müalicəsində isə böyrək daşlarının böyüklüyünə və yerinə görə olunacaq girişin prosedura fərqlidir. 1 cm yarıma qədər olan böyrək daşlarında distansiyonlu uzaqdan şok dalğaları ilə daşların qırılması prosedurası olur. Təbii ki, bu əməliyyatdan əvvəl çəkdirdiyimiz KT müayinəsində daşın sərtliyinə baxılır. Daşın sərtliyi 1000 Hounsfield ünitəsindən daha azdırsa, o vaxt bu xəstənin fayda görəcəyini bilirik. Ona görə bu xəstələri daş qırma prosedurası uyğulanır. Yox, daha sərt olan daşlarda lazer ilə CD axarından, CD kanalından girib, CD axarını da keçərək böyrəyə qədər çıxılır və flexible, qıvrılabilən bir alətlə lazerlə daş əridilir. Amma 2 cm-dən daha böyük olan daşlarda isə böyrəyə arxadan 1 cm-lik bir kəsi ilə, yenə kamera ilə girilir və böyrəkdə olan daş tamamilə parçalanır və xüsusi tutan ikili forsepslərimizlə, ikili tutan tutqazlarımızla o daşlar çölə çıxardılır və əməliyyat sonlandırılır. Böyrək daşlarında artıq açıq əməliyyat demək olar ki, heç icra olunmur. Çox seçilmiş xəstələrdə çox nadirən icra oluna bilir. Artıq açıq əməliyyatların böyrək daşı cərrahiyyəsindəki yeri demək olar ki, yoxdur. Xəstənin CD kisəsində olan daşı parçalayırıq. Litotriptor vasitəsilə bu daşlar parçalanır. Demək olar ki, parçalayıb qurtarmışıq. Əməliyyatın ikinci hissəsi olan, dediyimiz kimi, prostat vəzisinin böyüklüyünə bağlı olaraq bu daş əmələ gəlirdi. İndi prostat vəzisini rezeksiya eləyib, qapalı yolla rezeksiya eləyib əməliyyatı sonlandıracaq. İndi daş əməliyyatını qurtardıq, ondan sonra prostat əməliyyatına başladıq. Prostatı kiçik kəsiklərlə, qapalı yolla kiçik-kiçik kəsiklərlə parçalayaraq prostat vəzisini yenə də dediyim kimi qapalı üsulla çıxardırıq. Prostat vəzisi böyüdüyü vaxt CD ləngiməsi əmələ gətirir, CD kanalını bağlaya bilir və CD ləngiməsi əmələ gətirə bilir. Bu vaxtı da daş riski artırdı. Ona görə bir daha daş əmələ gəlməyinin qarşısını almaq üçün prostat vəzisini də mütləq qapalı üsulla kəsərək çıxardırıq. Prostat vəzinin payları qat-qat götürülür. Biz artıq əməliyyatın yarıdan çoxunu bitirmişik. Sol payı qurtardı,
və artıq sağ payına, prostatın sağ payına keçirik. Prostatın sağ payını da qurtardıqdan sonra bir kateter taxaraq əməliyyat sonlandırılacaq. Əməliyyatdan 3 gün sonra kateteri çəkəcəyik. Kateter çəkildikdən sonra xəstə artıq normal olaraq CD-yə getməyə başlayacaq. Artıq CD ləngiməsi olmayacaq, gecə CD-yə qalxmaylar olmayacaq. Rahat-rahat CD-yə gedə biləcək xəstə. Və bir daha da daşın əmələ gəlməsinin qarşısı alınmış olacaq. Əməliyyatımız uğurla bitdi. CD kisəsi daşını tamamilə parçalayıb çıxartdıq. Prostatın hər iki payında qapalı olaraq rezeksiya elədik və əməliyyat kateteri də taxdı. Katetərdə CD-nin rəngi çox gözəldir, qanaxmamız heç yoxdur. Əməliyyat uğurla başa çatdı. Xəstə indi birazdan ayılmaya gedəcək, oradan da palataya verəcəyik. 50 yaşından sonra bütün kişilər mütləq prostat vəzi xərçəngi səbəbilə mütləq müayinə olunmalıdır. Çünki prostat vəzi xərçənginin də, prostat böyüməsinin də eyni simptomları verə bilir. Testdə CD-yə getmək, gecə CD-yə qalxmaq, CD-nin səpələnməyi, CD kisəsində daş əmələ gəlməyi. Əlavə olaraq, prostat xərçəngi heç bir simptom verməyə də bilər. Ona görə heç bir simptom verməyə biləcəyinə görə xəstələr heç bir problem olmadığını düşünüb həkimə müraciət eləmirlər. Əslində 50 yaşından sonra bu risk ciddi olaraq artdığı üçün mütləq prostatın qan analizinə, PSA analizinə və prostat müayinəsinə ehtiyac var. Bu müayinələrdən sonra prostat xərçəngi olub-olmadığı haqqında şübhə yaranır. Prostat xərçəngi tamamilə erkən mərhələdə əməliyyat olunduğu vaxt tamamilə sağala bilən bir xəstəlikdir. Ona görə prostat xərçəngini tez erkən mərhələdə yaxalamaya çalışırıq və əməliyyatla və ya radioterapiya ilə, yəni şüa tədavisi ilə tamamilə sağala bilir. Biz prostat xərçəngi səbəbi ilə əməliyyat elədiyimiz xəstə və ya prostat xərçəngi olan xəstələrin birinci dərəcə yaxınlarında da risk ciddi olaraq artır. Hətta birinci dərəcə 2 dənə yaxınında varsa risk 10 qatdan daha çox artır. Ona görə prostat xərçəngi səbəbi ilə əməliyyat olunmuş və ya müalicə olmuş xəstələr mütləq birinci dərəcə yaxınlarında uroloqa müayinə elətdirməlidirlər. Hətta 40 yaşından sonra onlarda risk artdığına görə normal insanlar 50 yaşından sonra, prostat xərçəngi yaxını olan insanlar isə 40 yaşından sonra mütləq uroloqa gedib prostatın qan analizini və prostat müayinəsindən keçməlidirlər. Böyrək daşı əməliyyatı olan, müalicəsi olan xəstələr və ya böyrək daşı düşürülmüş xəstələr mütləq o daşın analizi, hansı daş cinsi olduğu aydınlaşdırılmalıdır. Çünki dediyimiz kimi, böyrək daşı təkrarlaya bilən bir xəstəlikdir. Yəni, xəstələrin 10 ildə yarısı təkrarlayır böyrək daşı. Ona görə bu təkrarlamanın qarşısını almaq üçün hansı daş cinsi olduğunu öyrənməliyik. Hansı daş cinsinin olduğunu öyrəndikdən sonra o daş cinsinə uyğun dieta və dərman müalicəsinə ehtiyac varsa, dərman müalicəsi olunmalıdır xəstələr. Hətta tez-tez təkrarlayan, daşı təkrarlayan xəstələr, uşaq xəstələr, riskli qrupda olan xəstələr mütləq 24 saatlıq CD analizi də olunub. Orada da CD-də hansı maddələr artıq görülür, hansı maddələr əskiyidir, daşın əmələ gəlməsinin səbəbi nədir, onlar aydınlaşdırılıb, bir daha daşın əmələ gəlməsinin qarşısı alınmalıdır. CD böyrəkdə əmələ gələn daşları müalicəsində ən əhəmiyyətli şey bol maye içməkdir, bol su tüketməkdir. Gündə ən az 2 litr, ya qışda 2 litr yarımaya qədər, yayda 3 litr yarımaya qədər maye içilməlidir. Bunu da ən yaxşı hardan bilə bilərik? CD-nin rəngi açıq, şəffaf olacaq şəkildə maye tüketilməlidir. Nə vaxt ki CD-nin rəngi tünddür, o vaxtı deməli bizim qəbul elədiyimiz maye bəs eləmir. Bu da
Böyrək daşı, yəni maya az olduğuna görə böyrək daşının əmələ gəlmə riski də artır. Böyrək daşı dietasında isə dediyimiz kimi mütləq maya içilməlidir. Daşın analizinə görə xüsusi dieta verilə bilər. Amma daşın analizini bilmiriksə, ən azından heyvansal proteinlərdən, yəni ətli qidalardan dietamızda çoxlu azaltmalıyıq. Ətli qidaları dietamızda azaltmalıyıq. Xüsusilə duz, istifadə elədiyimiz duz miqdarını tamamilə kəsməliyik. Çünki biz qidada bizim vücuda lazım olan duz miqdarını çörəkdən, meyvələrdən, tərəvəzlərdən onsuz da qəbul edirik. Həkimin danışdığı məsələlər çox ciddi problemlərdir. Bundan yüzlərlə insan, minlərlə insan əziyyət çəkir və bəzən bu tipli problemlərə vaxtında üzərində düşülmür. Yəni, roloji məsələlər biraz üstündən vaxt keçəndən sonra da əlaqsızlıqdan gedilən problemlərdir. Çünki biraz çəkinirlər, utanırlar, ətraflarına demirlər, yaxınlarına demirlər. Və ümumiyyətlə də dünyada belə bir statistika var ki, təkcə bu bizim ölkəmizdə belə deyil, bütün dünya ölkələrində belədir ki, kişilər qadınlara nisbətən daha az həkimlərə müraciət edirlər və daha gec o istəkləri yaranır ki, getsinlər həkimə. Bu kişinin xarakterinə asılı olan bir şeydir. Ola bilər, yəni, mən də mi xəstələndim, yəni bunu qəbul eləmək istəmirlər. Amma istənilən halda əvvəl-axır o problemlər sizi həkimə aparacaq, vaxtında getsəz, vaxtında o problemləri aradan qaldırsaz yaxşı olar. Proqramımızın öncəsində isə biz eynəkdən azad olmadan danışdıq. Bu da çox önəmlidir. İnsanların ağlında çoxlu sayda suallar dolaşır. Bu suallara cavab tapmağa çalışdıq. Və yaşamaq gözəldir. Ayrılan vaxt yekunlaşır. Həftəmiz də yekunlaşır. Növbəti həftədən növbəti həkimlərimizlə, növbəti mövzularımızla yenə sizin qarşınızda olacaq. Bizi izləməyi unutmayın. Hər zamanki kimi dəyişilməz olaraq vaxtımız da qalır. Özünüzə yaxşı baxın. Can sağlığı hər şeydən öndə gəlir. Hələlik deyirik. Sağ-salamat. Bazar ertəsi. Yaşamaq gözəldir. Görüşərik.